İnsan haqları demək olar ki, hər gün hər kəsin eşitdiyi, amma bəzən çoxlarının fərqinə varmadığı bir anlayışdır. Nədir insan haqları? İnsan haqları hər bir insanın sadəcə insan olduğu və doğulduğu andan ona məxsus olan hüquq və azadlıqlardır. İnsan haqları yüzilliklər boyu müxtəlif dinlərdən tutmuş beynəlxalq sənədlərə qədər ifadə olunub. Bir sıra əsas dinlərdə insan haqları fərqli sözlərlə ifadə olunsa da, mahiyyət etibarilə eyni mənanı əks etdirir. Məsələn, İslama görə özünə rəva bildiyini qardaşına rəva bilməyən birisi inanclı sayıla bilməz. Xristianlıqda isə başqalarının sənə etmələrini rəva bildiyin şeyləri sən də onlara et deyilir. O şeylər ki, səni incidər, onları başqalarına etməkdən çəkin. Bu ifadəyə budizmdə rast gəlinir. Yudaizm isə sənə edilməsinə nifrət etdiyin şeyləri başqalarına etmə deyir. Bütün bunlar ayrı-ayrı dinlərdə insan haqları üzrə yüzilliklər öncə əks olunan ən əsas prinsiplərdir ki, bunlara bəzən qızıl qaydalar da deyilir. İnsan haqlarının tarixi hələ eramızdan əvvələ təsadüf etsə də, daha sistemli şəkildə bizim erada yavaş-yavaş əks olunmağa başladı. Bir sıra ölkələrin daxilində müxtəlif haqları nəzərdə tutan müəyyən yazılı sənədlər yaranmağa başlasa da, bu sənədlər daha çox həmin cəmiyyətlərin yüksək təbəqələrinə şamil olunurdu. 13-cü əsrə təsadüf edən Magna Carta buna misal ola bilər. Lakin 20-ci əsrin ortalarında vəziyyət xeyli dəyişdi. İkinci Dünya müharibəsində milyonlarla insan məhv olduqdan sonra, dünya bir daha bu dəhşətin təkrarlanmaması üçün insan haqlarının qorunması istiqamətində ilk önəmli addım atdı. İnsan hüquqları üzrə universal bəyannamə qəbul olundu. Bununla bərabər həm də insan hüquq və azadlıqlarını özündə əks etdirən bir sıra regional müqavilələr imzalandı ki, bunlardan Azərbaycan üçün ən əhəmiyyətlisi insan hüquqları və əsas azadlıqları haqqında Avropa Konvensiyasıdır. Biz hər bir insanın bilməli olduğu ən önəmli haqlar hansılardır? Gəlin onları yada salaq. Sən doğulduğun andan etibarən azadsan və eyni şəkildə davranmaq haqqına sahibsən. Sənin azad və təhlükəsiz şəraitdə yaşamaq haqqın var. Heç kim səni qul edə və ya səninlə qul kimi davrana bilməz. Heç kim səni işgəncəyə, pis rəftara, insan ləyaqətini alçaldan rəftara məruz qoya bilməz. Sənin ləyaqətin toxunulmazdır. Hər kəs qanun qarşısında bərabərdir. Qanunda nəzərdə tutulmuş bütün haqlar heç nədən asılı olmayaraq hər kəsə eyni dərəcədə şamil olunur. Bir şəxsin digərindən üstün olmaq kimi haqqı yoxdur. Sənin ədalətli məhkəməyə haqqın var. Heç kim məhkəmə tərəfindən təqsiri sübut olunmayana qədər səni cinayətkar saya bilməz. Buna təqsirsizlik prezumpsiyası deyilir. Heç kim qanunsuz səbəblərlə həbs olunma, həbsdə saxlanma və ya ölkəsindən xaric edilə bilməz. Heç kim səni törətmədiyin cinayətə görə həbs edə bilməz. Sənin şəxsi həyatının qorunması hüququn var. Heç kim sənin özəl həyatına müdaxilə edə, şəxsi məktublarını oxuya bilməz. Sənin öz ölkəndə maniyyəsiz hərəkət etmə haqqın var. Sən istədiyin vaxt başqa ölkəyə gedə və daha sonra yenidən öz ölkənə qayıda bilərsən. Hər kəs qanunla müəyyən olmuş yaşda azad nikah haqqına malikdir. Heç kim səni zorla nikaha məcbur edə bilməz. Sənin mülkiyyət haqqın var və heç kim səni qanuni sahib olduğun mülkiyyətdən məhrum edə bilməz. Sənin vicdan azadlığı haqqın var, yəni sən istədiyin dinə və ya inanca sahib ola və bu inancı təcrübə edə bilərsən. Heç kim səni dini görüşlərinə görə təqib edə bilməz. Sənin fikir, düşüncə azadlığın var. Sən öz fikrini ifadə etmək azadlığına sahibsən. Hər kəsin dinc toplaşmaq və birləşmək azadlığı var. Kimsə zorla hər hansı qrupa daxil edilə bilməz. Öz ölkənin siyasi fəaliyyətlərində iştirak etmək, istədiyin siyasi partiyaya üzv olmaq, seçkilərdə həm aktiv, həm də passiv şəkildə iştirak etmək haqqın var. Sənin yaşadığın ölkənin mədəni hadisələrində iştirak etmək haqqın var. İşləmək haqqın var. Sənin təhsil almaq haqqın var. Bu haqların qorunması isə birbaşa dövlətin vəzifəsidir. Sadalanan bütün haqlar cinsindən, irqindən, dilindən, siyasi baxışından, dinindən, maddi durumundan, fərqli sosial qrupa aidiyyatından asılı olmayaraq hər kəsə məxsusdur və heç kim bu haqlardan sadalanan səbəblərə görə məhrum edilə bilməz. Bu haqlar bölünməz haqlardır və biri digərindən üstün ola bilməz. Bu deməkdir ki, bütün haqlar eyni qaydada qorunmalı və biri digərini istisna etməməlidir. Öz haqlarını bil və hər hansı formada pozulmasına imkan vermə.